Bugün Ağdam rayonunun Ermənistanın işğalından azad edilməsindən 2 il keçir. Oxuaz bildirir ki, Azərbaycan 44 günlük vətən müharibəsində hərbi müstəvidə əldə edilən qələbənin siyasi müstəvidə davam etdirilməsi nəticəsində 20 gün ərzində 3 rayonu işğaldan azad edib. 2020-ci ilin noyabrın 20-sində Ağdam, noyabrın 25-də Kəlbəcər, dekabrın 1-də isə Laçın Azərbaycana təhvil verilib. Bugün Ağdamda yenidən qurma işləri aparılır. Ən əsas problemlərdən biri Ağdamda bastırılan minalardır. Amma Azərbaycan dövləti xaraba qalmış Ağdamı dirçətməkdə maraqlıdır və bu yöndə xeyli effektiv addımlar atır. İnfrastruktur yaradılır və Ağdam bəzi tədbirlərə belə ev sahibliyi edir. Onu da qeyd edək ki, Ağdamda Rusiya-Türkiyə birgə monitoring mərkəzi fəaliyyət göstərir.